Salam, əziz şagirdlər. Sizinlə Oğuz Şəhər 3 nömrəli Məktəb Liseyin tarix müəllimi Mətanət Kərimovadır. Bugün mən sizə yeni dərs izah edəcəm. Yeni dərsim 5-ci siniflər üçündür. Lakin dərsə keçməzdən öncə istəyirəm ki, sizinlə kiçik bir söhbət edim. Uşaqlar, bilirsiniz ki, tətildəyik. Lakin bu tətil hər zamanki tətillərdən deyil. Bu tətildə məqsəd tibbi profilaktik tədbirlər görmək, özümüzü, yaxınlarımıza yayına biləcək olan virustan qorumaqdır. Bunun üçün qaydalara riayət etmək lazımdır. Qaydalar isə çox sadədir. İnsanların sıx toplaşdığı məkanlara getməmək, istirahət mərkəzlərindən, əyləncə mərkəzlərindən uzaq durmaq lazımdır. Evdə daha çox vaxt keçirin. Əllərinizi tez-tez yumağı, gigiyena qaydalarına riayət etməyi unutmayın. Zərərli, hazır qidalardan uzaq durun. Unutmayın, qaydalara riayət etməklə yaxınlarımızı, doğmalarımızı, özümüzü virusdan qoruya bilərik. Bilirəm ki, çox darıxırsınız. Darıxmamaq üçün məktəb cədvəlini qarşınıza qoyub, hər günə müvafiq olaraq mövzuları cədvələ uyğun olaraq dərsləri təkrar edə bilərsiniz. Bundan başqa, çoxlu rəsim çəkin, maraqlı kitablar oxuyun. Ayrıca, daha da maraqlı olsun deyənə sizə bir tapşırığım var. Tapşırığım isə kiçik bir gündəlik tutmağınızdır. Dəftərdən, bloknotdan, kiçik bir dəftərdən gündəlik tutaraq orada hər gün etdiklərinizi yazın. Məsələn, bugün mən nə etdim, hansı maraqlı kitabı oxudum, hansı rəsmi çəkdim. Evdə kiçiklərə, özümdən böyüklərə necə kömək elədim? Bura əlavələrinizi də edə bilərsiniz. Öz yaradıcı fikirlərinizi də əlavə edə bilərsiniz. Uşaqlar, tətil bitdikdən sonra mənim üçün çox maraqlıdır. Bilirsiniz, maraqlı olan nədir? Ən maraqlı gündəlik, ən maraqlı kitabı kim oxudu və ən maraqlı rəsmi kim çəkdi? Həmin maraqlı işləri sizdən toplayıb, YouTube kanalımız vasitəsilə yayınlayacağım. Qoy digər dostlarımız da bunları görsün. Görsün ki, siz vaxtınızı necə səmərəli keçirmişsiniz. Üstəlik, bizi kənardan izləyənlər varsa, öz işlərini bizimlə bölüşə bilərlər. Necə? Elektron poçt ünvanımıza göndərməklə. Gördüyünüz kimi, vaxtı səmərəli keçirmək öz əlimizdədir. Kiçik söhbətimiz hələlik bu qədər. İndi isə yeni dərsin izahına başlayıram. Diqqətli olun. Əziz beşincilər, bugün sizinlə yeni bölməyə başlayırıq. Yeni bölmədən ilk mövzumuz Sultan Bəy Sultanovdur. Gəlin, baxaq görək, bu görkəmli şəxsiyyət, bu görkəmli sərkərdə kim olmuşdur? 20-ci əsrin əvvəllərində xalqımıza qarşı ermənilər tərəfindən vəhşiliklər törədilirdi. Ermənilər tarixi torpaqlarımızda İrəvanda, Naxçıvanda, Qarabağda, Göyçə gölü ətrafında Zəngəzurda yüzlərlə, minlərlə azərbaycanlını qətlə yetirirdi. Bu quldurların başında, bu erməni cəlladlarının başında Andronik adlı bir erməni dururdu. Onun terrorçu dəstələri var idi. Uşaqlar, bu mövzuda yeni söz öyrəndik. Yeni sözümüz terror sözüdür. Terror, qorxu, vahimə deməkdir.
terrorçu isə qorxu, vahimə törədən cinayətkara deyirlər. Tarixi torpaqlarımızı düşmən quldurlarından qorumaq üçün bizim görkəmli sərkərdəmiz Sultan bəy Sultanov xalqın əli silah tuta bilən igidlərindən dəstələr toplamışdı. O, Zəngəzur mahalında çox məşhur idi və erməni cəlladlarına qarşı həmin bölgədə misilsiz igidliklər göstərmişdi. Sultan bəy Sultanovun dağlarda tufan, zərbə dalınca zərbə, qəflətən hücum kimi döyüş taktikaları var idi. O, bu döyüş taktikalarından məharətlə istifadə etmişdi. Sultan bəyin qardaşı Xosrov bəy də çox məşhur bir şəxs idi. O, Qarabağın general-qubernatoru idi. Sultan bəyin qorxusundan Andronik Qarabağa keçə bilmirdi. Bunun üçün dəfələrlə hiləyə də əl atmışdı. Sultan bəyin hərbi hissələri ilə erməni cəlladları arasında həlledici döyüş Qanlı Dərə adlı yerdə baş vermişdi. Əslində bu dərənin adı Zabıq Dərəsi idi. Bu ərazi Azərbaycanın Laçın rayonunda yerləşir. Zabıq Dərəsində Sultan bəyin dəstələri Erməni cəlladı Andronikin dəstələrini mühasirəyə almışdırlar. Düşmən qəflətən hər tərəfdən hücuma məruz qalmışdı. Bir günlük qanlı döyüşdə Andronikin təxminən 5 minlik qoşunu məhv edilmişdi. Silahsız insanları, qocaları, qadınları qətlə yetirən cəlladlar cəzalandırılmışdı. Həmin gündən etibarən Zabıq Dərəsi xalq arasında Qanlı Dərə adlandırılırdı. Döyüşdə Andronik demək olar ki, bütün qoşununu itirmişdi. Ekranda siz onun, bu erməni cəlladının da şəklini görmüş olursunuz. Uşaqlar, Zabıq döyüşündən sonra bu qələbə xəbəri bütün Azərbaycana yayıldı. Sultan bəyin şöhrəti daha da yüksəldi. Onun dəstəsinə qoşulan Azərbaycan igidlərinin sayı daha da artdı. Sultan bəy Sultanovun xidmətləri nəticəsində Andronikin quldur dəstələri öz niyyətlərinə çata bilmədilər. Deməli, uşaqlar, istəyirəm ki, mövzuda öyrəndiklərimizə bir daha nəzər salaq. Birgə düşünək və özümüzü yoxlayaq. Burada oxuduqlarımıza nəzər salsaq, suallar üzərindən istəyirəm bir yerdə düşünək. Deməli, uşaqlar, ermənilərin quldurluq törətdiyi tarixi torpaqlarımız hansılarıydı? Bir qədər düşünün. Mövzunun girişində xəritə üzərindən mən sizə bu haqda məlumat verdim. Tarixi torpaqlarımız İrəvan, Naxçıvan və Qarabağ, Zəngəzur ətrafı torpaqlar idi. Digər sözümüz terror. Terror nədir? Düşünək bir yerdə. Terror haqqında da mövzunun girişində sizə qısaca məlumat verdim. Terror, qorxu, vahimə deməkdir. Bəs Andronik kim idi? O, erməni cəlladı idi. Xalqımıza qarşı qırğınlar törədən şəxs idi. Bəs Daşnaq kimdir? Daşnaq sözü haqqında istəyirəm burada sizə məlumat verim. Erməni terrorçu təşkilatının üzvlərinə erməni terror təşkilatının
üzvlərinə baş naqqar deyilir. Bu da yeni söz idi mövzudan. Deməli, baş naqqar erməni terror təşkilatının üzvləridir. Qanlı dərə haqqında sonra öyrəndik. Qanlı dərə döyüşü Sultan bəy Sultanovun hərbi qüvvələri ilə erməni quldurları arasında olmuşdu. Bu döyüş əslində Zabux dərəsi adı ilə də tanınır. Zabux dərəsi, qanlı dərə Azərbaycanın Laçın rayonunda yerləşir. Sultan bəy Sultanovun döyüş taktikaları haqqında da mövzumuzda qısaca məlumat aldıq. Bu hansı döyüş taktikaları idi? Uşaqlar, bu dağlarda deməli tufan, zərbə dalınca zərbə, qəflətən hücum, nal şəkilli mühasirə kimi döyüş taktikaları idi. Sultan bəy bu döyüş taktikalarından düşmənə qarşı məharətlə istifadə edirdi. Mövzunu oxumaqla yanaşı, uşaqlar, sizə bir kiçik tapşırığım da var. Tapşırığım ev tapşırığı olaraq qəbul olunsun, xahiş edirəm. Və araşdırma aparın. Araşdırmanız isə bu istiqamətdə olacaq. Xalqımızın ermənilərə qarşı mübarizə aparan daha hansı qəhrəmanlarını tanıyırsınız? Kiçik bir araşdırma aparacaqsınız. Mövzumuz bu qədər. Suallarınız olarsa, ünvanlamağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm, əziz beşincilər. Hələlik.